Köhnə meşə yolu, çürün qırağı. Könlüm o yerlərin divanəsi idi. Adımız çıxmışdı vağzal uşağı, indi də bilmirəm mənası nə idi. Göydə Allah idi bizim yiyəmiz, biraz qəliz idi, biraz da çətin. Onda sünə dəftər söylədiyimiz vətən şeiridir Abbas Səhhətin. Onda yanımdaydı ağ saçlı atam. Anam nəslimizin bir kübar qızı. Dünyadan köçəndə dəyişdi dünya, məni tək böyütdü. Məsmallar qızı. Səadət göylərin qarlı başında, fəlakət yerdəydi göz qabağında. Anam qız yaşında, mən 1 yaşında, o da ağlayırdı mən ağlayanda. Uşaq ki ağlayır ya ana deyir, onda analar da ana istəyir. Anamın anası yox idi qızım, anamın gördüyü yox idi qızım, amma mənim anam dahi idi qızım. Bəzən taleyi ilə gəlir üz-üzə, həyatda özü ilə vuruşur insan. Bəzən də nə deyim, bircə xoş sözə, bircə təbəssümə möhtac olursun. Göylər bizə baxıb kök sötürürdü, göylər uzaq idi kür qırağından. Anam kirpiyi ilə od götürürdü, atam qaladığı eşq ocağından. Səni qınıyırdı kənd mənə görə, fərqimiz çox idi, canım həyata. Nə bilim, bəlkə də bu səhvinə görə mən şairdə oldum vağzal poyunda. Bir səs çağırırdı məni gecələr, o səs deyirdi ki, daha yaz yarat. Mənim kimliyimi sorursan əgər, kənddə gülgün bilir, Qazaxda barat. Vurğun dilimizin ilk əzbəri idi, təxəllüs gəzirdim adıma mən də. Dost tanış görəndə tərifləyirdi, rəhmət oxuyurdu atama kənddə. Məni oxuduran, məni oxudan, yazdıran dünyadır, yazan dünyadır. Atamın eşqini gözündə qoyan, anamın ətini pozan dünya. Ha qızım, çıxartma sən də yadından, ara bir xatırla o kibar qızı. Bir kişi var idi, Almamət baba, bir də Nəbat nənə, Məsmallar qızı.